Əziz şagirdlər, kompletdə sənim tənsimə əsaslı bağlı testlərin izahını vermək istəyirəm. Testi işləyərkən biz hansı qaydaları bilməliyik? Gəlin ilk öncə həmin qaydalarla tanış olaq. Cəmi 4 qaydadır ki, siz onu bilməklə testi rahat işləyə bilərsiniz. 1-ci qayda budur ki, cümlə tamamlama mövzusunda biz cümləyə sual verə bilmərik. Yəni cümlənin ortasında cümləyə sual verilməz. Nəqli cümlə olmalıdır. Mübtəda, xəbər, əsas fel, köməkçi fel, modal fel mübtədədən əvvələ keçməz. İkinci bir qaydamız budur ki, ask, wonder, want-dan sonra zət gəlməz. Üçüncü bir qaydamız budur ki, when-dən, what-dan sonra həfəs feli sifəti ki, yəni indiki bitmiş zaman gəlməz. Dördüncü qaydamız da budur ki, əgər baş cümlə keçmiş zamanda dırssa, budaq cümlə də keçmiş zamanda olmalıdır. Yəni baş cümlə keçmiş zamanda dırssa, budaq cümlə indiki zamanda olmaz. İndi isə gəlin dediyimiz qaydaları tətbiq edək. Biz artıq bildik ki, ask-la zət işlənmir. A variantı yanlışdır. Cümləyə sual verəməz. Yəni had she had she had you she, she had made, yəni mübtəda xəbər olmalıdır, nəqli cümlə olmalıdır, B variantı. Növbəti testə baxırıq. Ask klazə işlənməz. Deməli, had we had we had you we had olmalıdır. Olacaq variantımız B variantı. Mübtəda xəbər. 61-ci testə baxırıq. Yenə biz baxaq burada ask klazəti işlənməz. Was, could, can keçib mübtədədən əvvələ yanlışdır. Olacaq A variantı. All the information was read. Yəni mübtədə xəbər olmalıdır nəqli cümlə formasısa. 62. Ask klazəti işlənməz. Baxaq. Were her children? Yox, her children were olmalıdı. Yəni mübtədə xəbər olmalıdı. E variantı. 63 Did I had I have I olmamalıdır. Nəqli olmalımdı. A və C variantı arasında qaldıqda isə biz artıq bildik ki, əgər baş cümlə keçmiş zamandadırsa, budaq cümlədə keçmiş zamanda olmalı. Yəni had olmalı, have olmaz. İndiki zamanda olmaz. 64 vontunu ilə zət işlənməz, vosi cümləyə sual verilməz. 1 2 A variantı. Deyə bilərsiniz ki, axı hu-dan sonra vos gəlib, bəli, gələ bilər. Hu özündən sonra əsas fiili də gətirir. Artıq burada mübtəda olacaq, kim mükafatlandırıldı? Yəni kim sənə cavab verəcək? 65 vosi olmaz. Yanlışdır amma bir doğrudur. Hu özünə surəsad verib gətirib də artıq hu burada mübtədadə, e, özünə surəsad verə bilər. Yəni kimsənə cavab verəcək. Bir doğrudur. Baxaq biz burada want tunonu görürük. Want tuno ilə də zətf işlənməz. Deməli olacaq variantımız 1, 4, C variantı mübtədadə xəbər. 66. Askla zətf işlənməz, cümləyə sual verilməz. RV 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 yox, we are olmalıdır. A variantı. Yəni mübtədadə xəbər. 67 yenə baxırıq biz burada. Won't no iz z işlənməz. Will she yox, shivel olmalıydı. Yəni 1 3 B variantı. 68. Won't no iz z işlənməz. Will she yox, shivel olmalıydı. 1 4 A variantı. 69-cu testə baxırıq. Deməli asql iz z işlənməz. Had, have, did əvələ keçib də olmaz. A variantı. Mübtədə xəbər olmalıydı. 70 yenə baxırıq biz burada. Had ay cümləyə sual verilməz. Nəqli olmalıdı, deməli yəni, mütləq xəbər olmalıdı. Deməli 1 3 4 variantı arasında qalındı 1 3 A variantı olacaq. 4 baxmayaraq ki nəqli cümlədir, sadəcə vəndən sonra bitmiş zaman gəlməz, yanlışdır. 71-ci testə baxırıq. Yenə yəni, had he olmaz. Cümləyə sual verilməz. 1 3 olacaq D variantı. 4 nəqli olsa da he yani vəndən sonra bitmiş zaman gəlməz, ona görə də yanlışdır. 72. Yenə baxırıq did I did you cümləyə sual verilməz. 1 3 B variantı. 73. Yenə baxaq did I do did you yəni cümləyə sual verilməz. 1 3 E variantı. 74-cü testə baxırıq. Yenə baxaq biz burada Ə, deməli, won't no zət gəlməz yanlışdır. Will they will they will they yox, they will olmalıdır. Yəni E variantı. Deyə bilərsiniz ki, vendən sonra gələcək zaman gəlməz. Ə, yəni qeyd etmək istəyirəm ki, vendən sonra zaman budaq cümləsində gələcək zaman gəlməz, amma bu tamamlıq budaq cümləsi olduğuna görə artıq biz ondan sonra will gələcək zaman götürə bilərik. Yəni diqqətli olmaq lazımdır. 71. Yenə yəni, won't no zət gəlməz. Will əvvələ keçibdi olmaz. Olacaq E variantı. Yəni mübtəda xəbər olmalıdır. 76. Yenə baxaq biz burda. Deməli will əvvələ keçibdi. Will əvvələ keçibdi. Won'tunələdə zət işlənməz A variantı. The performance will start. Yəni mübtəda də xəbər. 77-ci testə baxırıq. Yenə biz baxaq burda has əvvələ keçibdi olmaz. Has əvvələ keçibdi. Deməli venlə də bitmiş zaman işlənməz C variantı. 78-ci testə baxırıq. Yenə baxaq biz burada has he has he has he cümləyə sual verilməz. Yəni he has olmalıdır. Ya b ya da ye". e. Venlədə bitmiş zaman işlənməz e variantı. He has left, yəni mübtəda xəbər. 79-cu testə baxırıq. Jane was, Jane has been olmaz, cümləyə sual verilmir. Deməli, want to-nöldə zidd işlənməz. C variantı çıxırıq, olacaq E variantı. Jane was absent, yəni mübtəda xəbər. 80. Baxın, ə, A variantı yanlışdır, niyə? Çünki the what the other person said olmalı idi. Yəni bura said əvvələ keçibdi. Əsas fel əvvələ keçməz. Digər variantlarda yanlışdır. Did, was, does əvələ keçibdi olmaz. Baxırıq, deməli won tənəzət işlənməz. Will əvələ keçib, had əvələ keçibdi, did əvələ keçibdi, E variantı. The manager had put, yəni mübtəda xəbər olmalıdı, nəqli cümlə. 82. Yəni was he əvələ keçibdi, yanlışdır. Have əvələ keçib, why, yəni burada wasn't he, yəni was əvələ keçibdi, yanlışdır. Deməli, whenlə də bitmiş zaman işlənməz olacaq C variantı. They had been, yəni mübtəda də xəbər. Digər testimizə baxırıq. Was əvvələ keçib, had əvvələ keçib, was əvvələ keçib, was əvvələ keçib E variantı, yəni mübtəda də xəbər olmalıdır. 84-cü testə baxırıq. Must əvvələ keçibdir, will, do əvvələ keçibdir, will əvvələ keçibdir olacaq D de, variantı. Deməli, what kind of weather is, yəni mübtəda də xəbər olmalıdır. Is expected. E, 85-ci testə baxırıq. Yenə baxaq biz burda did i yanlışdır. E, yəni cümləyə sual verilməz. Do i yanlışdır. Did i yanlışdır. Asqoda zət işlənməz. E variantı I wanted. Yəni mübtəda xəbər nəqli cümlə olmalıdır. 86-cı testə baxırıq. Will, does, did əvvələ keçib olmaz. What time-dan sonra bitmiş zaman gəlməz. E variantı mübtədə xəbər olmalıdır. 87-ci testə baxırıq. Yenə yəni, had was has əvələ keçibdi. Whenlə də bitmiş zaman işlənməz D variantı. Paper was invented, yəni məbdədə xəbər. Naqli cümlə olmalıdır. 88. wontun ilə zət işlənməz. Were they were they were they yox, they ver olmalıdır A variantı. Yəni cəm dedim, dörd qaydanı tətbiq etməklə testi rahat işləmək olur. 89. Yəni can he olmaz, did he, does he ə, olmaz. wontun ilə zət işlənməz B variantı. Deyə bilərsiniz ki, who-dan da sonra yəni kən gəlibdi. Bəli. Who özündən sonra əsas feili gətirir. Artıq burada who mbtadə kimsənə cavab verəcək. 90. Yenə baxırıq biz burada. Ə, deməli do we, are they, ə, did I olmaz. Cümləyə sual verilməz. When-lə də bitmiş zaman işlənməz. C variantı aiddir. Yəni mübtəda də xəbər. 91-ci testə baxırıq. Yenə baxaq biz burada. Does əvələ keçib, will, did əvələ keçibdir. De. Deməli what time-da də bitmiş zaman işlənməz. A variantı. The plane arrives, yəni mübtəda də xəbər. 92 yenə baxırıq have you will you are you əvəli keçibdi vənə sonra da bitmiş zaman gəlmaz, olacaq C variantı. Yəni, you were here last, yəni mübtəda, xəbər. 93 yenə baxırıq biz burada. Whenlə bitmiş zaman işlənməz, ona görə çıxırıq. Has üçün cümləyə sual verilməz. Olacaq C variantı. Yəni, Digər variantlarımıza baxaq. Did will əvələ keçibdi, yanlışdır. 94. Yenə baxaq. Biz burada has he, has she olmaz, has she olmaz. Venlə də bitmiş zaman işlənməz. B variantı he has come olacaq mübtəda xəbər. 95-ci testə baxırıq. Yenə did she olmaz, has she, will she olmaz. Venlə də bitmiş zaman işlənməz. E variantı she will post, yəni mübtəda xəbər. Nəqli cümlə. 96 yenə baxırıq. Did it olmaz. Was əvələ keçibdi olmaz. Have they olmaz. Venlə də bitmiş zaman işlənməz. Olacaq variantımız B variantı. Yani the child has, yəni mübtəda, xəbər. 97-ci testə baxırıq. Yenə baxaq biz burada did əvələ keçibdi, was əvələ keçibdi. Deməli baxırıq burada venlə də bitmiş zaman işlənməz. C variantı. 98-ci testə baxırıq. Yenə do have did əvələ keçib wonderla da zətd işlənməz e variantı. Mübtədə xəbər. 99. Yenə baxaq. Has had did əvələ keçib. When-lə də bitmiş zaman işlənməz d variantı. Mübtədə xəbər. Nəqli cümlə. Növbəti testə baxırıq. Yenə does did has əvələ keçibdi. Deməli when də, yəni nöqtələrə aiddir. O da bitmiş zaman istəmir. E variantı. The story took place, yəni mübtədə xəbər. Növbəti testimizə baxırıq. Deməli e, did Did əvvələ keçibdi, were əvvələ keçibdi. Venlə də bitmiş zaman işlənməz. D variantı, you left, yəni mübtəda xəbər. 102-ci testə baxırıq. Yenə baxaq, did əvvələ keçib, have will əvvələ keçibdi. Venlə də bitmiş zaman işlənməz. C variantı. 103, yenə yəni, baxaq, have əvvələ keçib, cümləyə sual verilməz. Do əvvələ keçib, will əvvələ keçibdi. Venlə də bitmiş zaman işlənməz. A variantı, mübtəda xəbər. 104. Yenə baxaq. Will they are they did say cümlə sual verilməsi nə qıl olmalıdı və C variant yanlış niyə? Çünki biz burada at 5 o'clock görürük və bilirik ki, bitmiş zamanın zaman zərfi deyil. Yəni at 5 saat beşdə biz adətən saatlarla ya past simple ya present simple ya future simple işlədə bilərik. Yəni sadə zamanlar götürməliyik B variantı. 105-ə baxaq biz burada won tənələzət işlənməz. Had he cümləyə sual verilməz. Did he cümləyə sual verilməz. Has he cümləyə sual verilməz. E variantı. He had done, yəni mübtəda xəbər nəqli cümlə olmalıdı. 106 yenə baxaq. Did he, am I olmaz, yanlışdır. Can they olmaz, yanlışdır. Deməli, velə də bitmiş zaman işlənməz. C variantı. This child is here, yəni mübtəda xəbər. 107 yenə baxırıq biz burada. Have did həcmliyə, yəni sual verilməz olmaz. When də nöqtələrə aid bitmiş zamanı istəmir, A variant. I finished school mübtəda xəbər. Növbəti testə baxırıq, 108. Yenə baxaq biz burada have we olmaz. Have yenə yəni, əvvələ keçib, did əvvələ keçib də olmaz. When də bitmiş zamanı istəmir, E variantı. Mübtəda xəbər. 109. Yəni can you olmaz, yanlışdır cümlə, sual verilməz. Yenə baxırıq digər variantımıza. Did əvələ keçibdi. Had əvələ keçibdi, yanlışdır. Does əvələ keçibdi B variantı. Deməli, ibtidədə xəbər olmalıdı. 110-cu testə baxırıq. Yenə baxaq biz burda. Deməli, venlə bitmiş zaman işlənməz, yanlışdır. B variant doğrudur çünki did did əvələ keçib, had əvələ keçibdi. Yəni əvələ keçməz. Cümləyə sual verilməz. 111. Do you, does əvələ keçib, did əvələ keçibdi. Does əvələ keçibdi E yə variant. Yəni mübtədada xəbər olmalıdı. Nəqli cümlə olmalıdı. 112. Yəni can a person, can a person, must a person is it cümləyə sual verilməz. Modal verb köməkçi fel əsas fel mübtədadan əvvələ keçməz. Yəni baxın E yə variant. Nəqli cümlə olmalıdı. It is. Yəni mübtədada xəbər. 110 yəni ki can əvələ keçib, does. Yanlışdır. must əvələ keçibdi. Venə də bitmiş zaman işlənməz, c variantı. Yəni mübtədə xəbər olmalıdı. Növbəti testə baxırıq. Deməli r əvələ keçibdi. R əvələ keçibdi. 2 3 olacaq e variantı. 115-ci testə baxırıq. Yenə baxaq biz burada. Does it əvələ keçibdi, did it əvələ keçibdi. Deməli 1 3 d variantı. 116. Yenə askla zət işlənməz. Did I cümləyə sual verilməz. 1 2 C variantı. 117-ci testə baxırıq. Did I cümləyə sual verilməz. Do I olmaz. 2 3 A variantı. 118. Yenə baxaq. Askla zət işlənməz. Can I cümləyə sual verməz. Do I cümləyə sual verməz. I can speak. Yəni mövzudə xəbər o maldır. C variantı. 119. Yenə baxaq was here did he olmaz. Yenə baxırıq biz burada. Ask lazət işlənməz. Venlə bitmiş zaman gəlməz. Deməli oldu variantımız B variantı. 120-ci testə baxırıq. Yenə baxaq. Want-un lazət işlənməz. Cümləyə sual verilməz. A ilə B yanlışdır. Baxaq digər variantlarımıza. Yenə did can əvələ keçibdi. Olacaq C variantı. Mübtədə xəbər olmalıdı. 121 yenə baxaq wontunölə zət işlənməz isəyə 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 cümləyə sual verilməz yəni zəriz olmalıdır A variantı 122-ci testə baxırıq. Want tunulə zət işlənməz. Is ze ya? Is ze ya? Is ze cümləyə sual verilməz. Zeriz olmalıdır A variantı. 123-cü testə baxırıq. Deməli askla zət işlənməz yanlışdır. Cümləyə sual verimiz. Had əvvələ keçib, had əvvələ keçibdi. Venlə də bitmiş zaman işlənməz. E variantı. 124. Askla zət işlənməz birinci qayda. Venlə bitmiş zaman işlənməz ikinci qayda. Cümləyə sual verilməz. Yəni had David yox, David had olmalıdı. D variantı. 125. Yəni askla zətf işlənməz birinci qayda. E, deməli venlə bitmiş zaman işlənməz, ikinci qayda. Cümləyə sual verilməz, bu da üçüncü qayda. Have I, had I yox, I had olmalıdı E variantı. Yəni nəqli cümlə olmalıdı. E, 126-cı testə baxırıq. Yəni askla zətf işlənməz birinci qayda, venlə bitmiş zaman işlənməz ikinci qayda, cümləyə sual verilməz, üçüncü qayda. Yəni had they, have they yox, they had olmalıdı A variantı. 127. Yenə baxaq biz burda. Is nik yox, nikiz olmalıydı. 3 doğrudur, 4 yanlışdır. Deməli, who özündən sonra əsas fel gətirə bilər. Artıq burada kim nik ilə mübahisə etdi? Burada kim sona cavab verdiyinə görə biz who-dan sonra, ə, yəni əsas fel gətirə bilər, çünki bu who burada mübtədadır. Özündən sonra əsas fel gətirə bilər. 1 düzdür. Amma 2 yanlışdır niyə? Çünki humdan sonra əsas fel gəlməz. O zaman cümləyə sual vermiş oluruq. Artıq ə, yəni is nik olmalı, nikiz olmaz. Ona görə də Yani, yəni yəni iznik yox, nikiz olmalıdır. Cümlə sual verilməz. Yanlışdır. Olacaq variantımız 1, 3, D variantı. 128 yenə eyni ilə, deməli who-dan sonra əsas felə gələ bilər. Who is listening to Jack? Yəni Jackə kim qulaq asır? Burada who ə, yəni kim ona cavır? Mübtədə olur. Özünə sonra əsas fel gətirə bilər. Amma whom-dan sonra əsas fel gəlməz. O zaman cümlə sual vermiş oluruq. Artıq is listening Jack yox, Jack is listening olmalı idi. Cümlə sual verilməz yanlışdır. Is Jack yox, Jack is olmalıdı. Ona görə də 1, 3 olacaq. E variantı. 129 yenə də askla zətf işləməz, birinci qayda. Yenə venlə də bitmiş zaman işləməz, ikinci qayda. Cümləyə sual verilməz. Yəni köməkçi did he, əsas fel intense he yox. He intense olmalıdı, əvələ keçməz. E variantı he is mübtəda xəbər olmalıdı. 130 yenə baxırıq bizdə did was əvvələ keçibdi, yanlışdır. E, deməli wonderla zət işlənməz, bu ikinci qaydamız. Venlə də bitmiş zaman işlənməz, üçüncü qaydamız olacaq D variantı, yəni, mübtəda xəbər. 131 yenə baxırıq biz burada. Birinci qayda as ilə cətişlənməz, ikinci qayda venlə bitmiş zaman işlənməz, üçüncü qayda cümləyə sual verilməz. Yəni e, deməli had I yox. Yəni yanlışdır çıxırıq. Ay həd olmalıdır C variantı. What time də özündən sonra bitmiş zaman istəmir, yanlışdır. 132. Yenə baxaq biz burada. As klaz əd işlənməz. Deməli, what time-dan sonra da bitmiş zaman gəlməz. Cümlə sual verməz. Yəni does he olmaz, will he olmaz. Nəqli olmalıdır he has seen B variantı. 133-cü testə baxırıq. Yenə baxaq biz burada wont tunelə zəti işlənməz birinci qayda. E, Vendən vot time-dan sonra bitmiş zaman gəlmaz. İkinci qaydada çıxıqçi variantı yanlışdır. Cümlə sual verməz. Yəni is the letter was the letter olmaz. The letter has been, yəni nəqli olmalıdı A variant. Yəni mübtəda da xəbər olmalıdı. 134-cü testə baxırıq. Did you were your sons, yəni cümləyə sual verilməz. Have you cümleye sual verilməz yanlışdır. When də bitmiş zaman istəmir, olacaq D variantı. Yəni he said mübtədada xəbər olmalıdı. 135-ci testə baxırıq. Yenə baxaq biz burada won tunelizə də işlənməz yanlışdır. When bitmiş zaman istəmir yanlışdır ikinci qayda. Üçüncü qayda budur ki, cümləyə sual verilməz. Has Mr. Brown said yox, Mr. Brown has said olmalıdı. Do I olmamalıdı yanlışdır, olacaq C variant. We are proud of yəni mübtədada xəbər 136 yenə baxaq biz burada öyrəndiyimiz qaydaları tətbiq edirik. As klazət işlənməz. When ilə bitmiş zaman işlənməz, yanlışdır çıxırıq. Yenə də when ilə bitmiş zaman işlənməz, yanlışdır. Cümlədə sual verilməsi. Did olmaz, yenəvələ keçməs, olacaq D variantı. Mibtada xəbər. 137-ci testə baxırıq. Yenə baxaq biz burda cümləyə sual verilməz. Yəni did əvələ keçibdi. Had əvələ keçibdi olmaz, yanlışdır. When ilə bitmiş zaman işlənməz. A və B, -b variantı arasında qalmışıq. Biz artıq növbəti qaydanda bildik ki, əgər baş cümlə asked keçmiş zamandaysa, budaq cümlədə də yəni keçmiş zaman olmalıdır. Yəni had olmalıdır, has indiki zaman olmaz. Və nəhayət 138-ci testə baxırıq. Yenə də ə, biz baxaq burada cümləyə sual verilməz. Yəni did I olmaz, yanlışdır əvələ keçibdi. Das əvələ keçibdi yanlışdır. When də bitmiş zaman istəmir, olacaq A variantı. Yəni I had older the maid mübtəda xəbər. Bu qədər diqqətiniz üçün sağ olun.